Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rəşad Dağlı'nın qətlə yetirdiği İskender Mehdiyevin meyitinin hadisə yerindən görüntüləri yayılıb. Lentazın məlumatına görə görüntülərdən belə məlum olur ki, 9 bıçaq zərbəsi alan İskender Mehdiyev çoxlu qan itirərək can verib. Qeyd edək ki, Rəşad Dağlı kimi tanınan məşhur meyxanaçı Qaradağ rayonu Lökbatan qəsəbəsində qonşusu 43 yaşlı İskender Mehdiyevi qətlə yetirib. Hadisənin söhüş üstündə baş verdiyi bildirilir. Onu da qeyd edək ki, qətlə yetirilən İskender Mehdiyev 15 gün əvvəl həbsdən çıxınmış. Həmin görüntüləri təqdim edirik.